Avropa İttifaqı sentyabrın 9-unda Azərbaycanın Qarabağ bölgəsində keçirilmiş qondarma seçkiləri tanımadı. Bu barədə Avropa İttifaqının Xarici Siyasət Xidmətinin rəsmi saytında yerləşdirilən məlumatda deyilir. Amma eyni zamanda bu bəyanatda suallar doğuran bir neçə məqam da gözümüzdən yayınmadı. Stat, Avropa İttifaqı hesab edir ki, Qarabağ erməniləri üçün nəticə çıxarmağa qadir və hazır olan faktiki rəhbərliyin ətrafında birləşmələri vacibdir. Avropa İttifaqı bu prosesi dəstəkləməyə sadiqdir. Avropa İttifaqı mövcud durumda erməni icmasını dəstəkləyirsə, o zaman bəs niyə Lugansk və Donetskdə keçirilən qondarma seçkiləri bir mənalı olaraq qeyri-qanuni hesab etdi? Məgər Avropa İttifaqı eyni prinsiplər əsasında qərəzsiz qərarlar verməli təşkilat deyilmi? Xankəndidə təşkil olunmuş seçki şousunun legitimliyini tanımayan Avropa İttifaqı nə üçün erməni icmasına dəstək həmləsində qətiyyətli olduğunu da gizlətmir. Mövzu ilə bağlı Baku TV-yə danışan Rusiyalı hərbi şərhçi Yevgeni Mikhailov da bildirdi ki, Avropa İttifaqının belə bir bəyanat səsləndirməsi təşkilatın ikili siyasət yürütdüyünü göstərir. Avropa İttifaqının Xankəndidə yaşayan erməni icmasını dəstəkləyən bəyanatla çıxış eləməsi təəccüblü deyil. Daha əvvəllər də bildirmişdim ki, Avropa İttifaqı Qarabağda tərəflər arasında yenidən münaqişənin qızışmasında maraqlıdır. Donetsk və Luganskdakı seçkiləri tanımayan Avropa İttifaqı Xankəndidəki erməni icmasına dəstək verməklə ikili standart yürütdüyünü bir daha nümayiş etdirmiş oldu. Avropa İttifaqı belə yanlış qərarlar verməkdən mütləq çəkinəcək. Güclü dövlətlər ona öz yerini göstərəcək. Azərbaycanın haqlı mövqeyini bütün dünya dəstəkləyir. Avropa İttifaqının hegemonluq iddiası nə Türkiyəni, nə də Rusiyanı qani edir. Rəsmi İrəvan bu tərz bəyanatların fonunda Azərbaycanı öz ərazilərinin bütövlüyü uğrunda yenidən müharibəyə köklənməyə vadar edir. Millət vəkili Azay Quliyev isə bildirdi ki, Avropa İttifaqının belə riyakar addımının arxasında Fransa hökumətinin izləri duyulur. Bəyanat bir mənalı deyir. Baxmaq ki, Avropa İttifaqı digər separatçı bölgələrdə keçirilən seçkiləri nəinki tanımır, eyni zamanda bu seçkiləri keçirənləri şiddətli şəkildə qınayır. Ancaq Azərbaycana gələndə, Qarabağdan bizim iqtisadi ərazimizdə keçirilən qondarma seçkilərə gələndə isə sanki belə məcburi bir qaydada bu seçkilərin legitimliyini tanımır, amma ikinci bir cəhbə açaraq Qarabağ ermənilərinin de facto bizim üçün dırnaqarası liderin ətrafında sıx birləşməyə və Bakı ilə diyaloqun aparılmasına çağırış edir. Bunun bilirsiniz ki, heç bir hüquqi məntiqi yoxdur və Avropa İttifaqının belə bir siyasi səhvə yol verməyə yeni deyildir. İkiyüzlü siyasi riyakarlığı özündə əks etdirən bir bəyanatdır, heç bir halda qəbul edilə bilməz. Görünən odur ki, nə Avropa İttifaqı, nə də ermənidən çox erməni olmağa can atan Fransa prezidenti Emmanuel Macron işğalçı ölkəni düşdüyü default vəziyyətdən çıxara biləcək. Ermənistan hakimiyyəti regionda sülh və milli rifahı düşünürsə, mütləqdir ki, qonşu ölkələrlə normal münasibətlər yaratsın.